Üçüncü üçüm oğlan sarak başlar. Ben namaz kılırım, ben arak sürerim. Evlenenden sonra, arvat bunu her şeyin sorumlusu Allah tutandan sonra evlenip arvat. Ona göre ben bunun arvatıyla da görüşmüşüm. Namazdan namaza başlayıp. Belki akşam bilmiyorum, yalan değil. Evlenenden sonra. Senin dövründe namaz kılmıyor. Hayır, benim dövrümde namaz kılmıyor değil. Amil müəllim, benim dövrümde and olsun Allah'a o komşunu da o arağa göre getirdi. Mən bu ne deyir? Deyir ki, mənim ailəmin dağılmasına səbəb elə qonşu olub. Qonşu olub. Gətirdi qonşunu, dedi biz bundan indən belə ailəvi dostuq. Mənim arxamda duranım yox idi. Və o söz söhbətlər də qonşudan yararlanım. Yox, mənim söhbət olubsa, mən qonşunu oturmuşamsa, sənin xahiş edirəm. Söhbət edirəm. Yəni, deyir ki, niyə danışdın, mənlə gizlidir, yəni adi danışıq da olsa olmasın. Nəysə. Əsas odur, uşaqla bağlı. Bundan sonra ne eləmək istəyirsən uşaqla? Bundan sonra mən uşağı mənə ayda görmək istəyirəm. Yəni iki dəfə. Gəlmir, müəllim, gəlmir. Adilir, gəlmir. Bir dəqiqə, bir dəqiqə sakit olun. Alimenti ödəyirsə... Başqa vaxt cəmaat ödəmir, amma bana da ödəyir. Alimenti ödəyirsə, o uşağını görməlidir. Müəllim, mən görmədimirəm, müəllim. Neçə dəfələrlə olub? İzlə verirsiniz, müəllim. Buyur, buyur. Uşağı aliment ödəmək valideynin borcudur, görmək hüququdur. Ben hukukdan kenarım. Sen ne dedi Amir? Bizim burada sakit oturmak vazifemiz değil ama danışma hukukumuz. Bunu karıştırmak olmaz birbirine. Eğer kardeş alimentin ödürse uşağını görmelidir. Ya hoşuna ya zoruna. Ama bir şart edin ki uşaq da istersin. Şimdi bir sual vereceğim size. Bir teşekkürler edeyim. Zengimiz de olacak yeri gelmişken. İstenden aldım. Ben de xahiş edeceğim. Zülfiyyə xanım da uşaqla bir görüş geçirsin. Danışacağımız məqamlar var. Faik de buradadır. Bundan başka, hətta adınız neydi sizin? Ad soruşuram da Rüfət. Rüfətin de sen demi karşı tarafın vəkili Loğmanıymış, Loğman müəllimiymiş. Loğman müəllim bu hafta mənə zülüm edib. Mən hansı daşı kaldırmışam Loğman müəllim çıxıb altından, yaxşı mənada. Biləcək, artık ara karışdı, ara karışdı. Devam edirik. İndi gələk bu bir məsələyə. Bu xanım kimin evində qalır indi? Mən indi Əhməd evdə köçdüm. Kimin evidir? Bir elə belə qonşudur. Elə belə qaldız ki bu ailə qalmadı. Elə belə yox. Kimin evində qalırsan? Abdullah müəllimin evində. Yəni nəyindir? Heç nəyim deyil. Kirayə tutmuşam da. Deyilə kirayə tutmuşam da bir saatdir nəyə uzadırsan bu sözü? Kirayə qalır. Bəs elə onun başına nə gəlibsə, bu bax, aha, halından gəlib. Susmağı da onun günahkar olmağı deyil, təbiəti onun olur. Onu vursan, söyləyib, heç nə demirsən sənə. Fərqə nə? Dünən reklam arası bir şey danışdı mənə. Sakit danışa-danışa gözlərinə ama belə yaşaq, ağlayır. Mən demə, şey eləmə. O təbiət elədi. Onu bir nəvə vursun, söyləyib, bax. Baxıram. Of, ay Fərqə nə, of. Alimiyyət, özü işləyirsən mi? Amir müəllim, qardaşımız namaz qılırsınız. Bəli. Bax, burada bir məsələ var. Namaz qılan adam bəli. Heç vaxt qadına hörmətsizlik eləməz. Özünü elə aparmalıdır ki, tağı müəllim deyər. Yəni, o da Allah'a ibadət eləyir. Hədisləri var. Bəli, hədisləri də var. Söhbət ondan gedir ki, qardaş, sənin qızın var. O xanımla. Nə o atası evindən gətirib, nə də sən atın evindən aparmışsan. O qız əmələ gəlib, indi o qıza baxmaq lazımdır. Necə baxmaq? Sən deyirsən ki, o evlər atamındır. Yəni, bəli. Atamın evidir. Bəli. Atamın evi də olsa, yəni qızva bir sığınacaq verməlisən. Bu sənin borcundur, atalıq borcundur. Əgər atalıq borcunu yerinə getirirsənsə, o namazda, orucda, o qəbul olur. Əgər eləməsən, Allah bilər, mən nəkarıyam onu deyim, kimi, Allahın yerinə heç kimi heç nə deyə bilməz. O qərar verir. Ona görə namaz qılan adam dünyada düz olmalıdır. Namazı qılırıqsa düz qılmalıyıq. Bəli, düz qılmalıyıq. Qulun haqqına girmək olmaz, xanımın haqqına girmək olmaz. Yəni, biz belə görmüşük, indi Allaha qurban olun. Uzun eləsin, mən elə bilirdim, Tağı müəllim onu deyəcək. Tağı müəllim, o indi qardaşın dediyi sözünə bağlı
hədis var, özdə Peyğəmbərin öz sözüdür. Neçə nəfər şahid olmalıdır, eyni vaxtda görməlidir ki, xanım ifşa eləyəsin. Hörmətsizliyi nə var? Ən azı iki şahiddir. Ən azı iki şahid olmalıdır. Gözünlə görsün. Var. Hətta filmimizdə də var, bir dənə filmimizdə də var. Deyir ki, aranızda günahkar. Yalan deyirsən, yarışman deyirsən. Məhlə şahid olunur. Nə, məhlə... Nə olar, ehtiyac yoxdur. O, ehtiyac yoxdur, məhsizinə bağlı. İndi qoy görək qayıdaq bu məsələyə, nəsə deyirdin. Məhləm, belə deyək də, atamın mülküdür, düzdür. Yəni, atamın... Mən, üzr istəyirəm, bundan boşanandan sonra, ayrılandan sonra, atam mənə deyir, çıx, get. Mən çıxdım, getdim. Yəni, deyim də, yəni, mən çıxdım, getdim. Qaldım qaynatam gildi, yəni evlənəndən sonra. Hə, qaynata gildi. Hə, qaynatam gildi, yəni evləndim orada, yəni özləri gəldilər, atam gildi gəldilər. Yəni mən evləndim, elə oldu ki, mən nəyə görə qayıtdım? Bir də halada da atamın yanındayım, açıqı. Mənim uşağımın başında şiş var, qrija. Belə deyək də, xəstələnib, xəstə uşağım var. Bir də halada da şəkillər də var, göstərə də bilər, şey eləyə bilir. Şiş var başında, mən məcbur oldum, həkim dedi ki, buna elə bir adam baxmalıdır ki, bilən adam baxmalıdır, bunu qorumalıdır. Mən də məcbur oldum, atamın yanına gəldim. Harada qalırdın ki, qaynatan? Yox, Amin müəllim, ay Amin müəllim, onun o qıza, bu bursu qıza, adiyyatı yoxdur, qardaş. Yox, Kamil, Kamil, yəni biz Azərbaycanlıq, sən bizim qardaşımızsan, o xanım bizim bacımızdır. Söhbət ondan gedir ki, indi bu işi yoluna qoymaq lazımdır. Bu xanım deyir ki, mən kirayələrdə qalıram, uşağı saxlayıram. Bir dənə sual, atam mənə o mülkdən verməyəndən sonra. Mülkü gəlinin puluna dişib də atan o evi. Gəlin pulu ilə mülk dişib. Atamım da, atam deyir, vermirəm sənə. Baxa deyir, axı, bax, şahitlər də var, zəng edənlər də var ki, bu xanım əziyyət çəkirdi o evi tikvəndə. Bir otaq artırmış sizə öndə. Bir dəqiqə, siz niyə... Ondan gedir söhbə. Gəl, çəkir, Həkim dedi ki, get başı çıxar. Papan həkimdir? Papam yox, mənə uşağa həkimə göstərdi. Bildim də deyib ki, get bilən adamın yanında qal. Bilən adam. Atan yerində qalmırdı. Papan yeri xürüb, yəni həkimdir papan. Papam yox. Bək kim bilən adamdır? Yəni o terapevdə, yəni uşaq həkimdir mənə. O maştağada qalırdın da, nə var ki maştağada ona gəlməyə? Arda, başa düşmədin, ne deyirsən ki, mən atamın evinə ona görə qayıtmışam ki, həkim deyib ki, uşağa maştağadan qayıtıb, maştağadan qayıtıb, ay kişi, maştağadan, evə qayıtmışam, atamın yurduna qayıtmışam mən. O uşağa xəstəliyib. Bir demir, ay Kamil. Burada oturanlar söz bazarının bazar komlarıdır, bizə söz burada atma. Bildim mi? Deyir ki, o vaxt deyirlər ki, mənə deyirlər, uşağı yapar, sənin ailəndə həkim var. Uşaq cərrahı var, ama onu baxsın. Sən xanımın baxanmaz. Atan cərrahı. Atanın evinə elə dedin ki... Sözünü düzgün ifadə eləmədi. Özünü düzgün yalanlar danışır. Elə dedin ki, biz dedik, yəqin Xaçmazdan gəlmişsən, Xaçmazdan gəlmişsən, Maştağadan gəlmişsən, dur. Kamil, mən sənə bir söz deyəm. Mən qaynatam, sabah mənə də çıxarda bilər qaynatam da. Sən hamı çıxardırdı evdən, bir adam. Çıxarda ixtiyarı da var, o qaynatam kim? Qulaq, onlar bir söz deyim, müəllim. Fərqanə, o evdə işləyibsə də, işləməyibsə də, ustanın qabağına çay qoyubsa da, qoymayıbsa da, o evladın xatirinə, sənin borcundur bir ata kimi, ona bir künç verir. Bu bir mənalıdır, məssalam. Bəs bunu nədir? Özüm bayırdı. Yaxşı, Kamil, adını qoyduğu pul, çəkdiyi zəhmət nə olsun? Hara gəlsin? Kimin? Məlim, onlar bir söz deyim. Şahidlər var, zəng edilir. Onlar bir söz deyim, Məlim. Subut eləsin, fəq subut eləsin. Məlim, bir dənə sual verirəm ekspertlərdən. Bunun əvvəl evi olanda, biz bununla bir yaşayanda, biz hələ bir sosial yardım düzəltmək istədik. Elə oldu ki, mənə 12 ildir biz ailə olanda nə İvri gəlini, nə mənə qeydiyyata salmadı Bakıda. Portalda olmadı, qeydiyyata salmadı. Neysə, biz atası ilə danışdı, bununla danışdı, getdi asan xidmətə. Asan xidmətə deyində bunun ümumiyyətlə nə atasının sənədi yoxdur, ev tiklib orada. Nə bunların sənədi? Zəbd edilmiş torpaqdır. Xeyr, bunun heç bir sənədi yoxdur. Zəbd edilmiş torpaqdır. Getdi asan xidmətə, asan xidmətdə bizi göndərdilər qaynatama. Dedi ki, sən evin böyüksən, get filan yerdə, bilmirəm, hansısa ikinci maddəyə görə məhkəmə qaldırmalısan ki, sən əl və sənəd alasan. Onda o da dedi ki, qaynatam da elə çıxdıq oradan, dedi ki, mənə fərqəni o qədər pul lazımdır ki, 2000-3000, mən bu evin sənədini alım. Təşəkkür, gedərəm dedi, gedim arxivdən sənəd olmalıdır, arxivdən sənəd götürüm. O qalan, bu qalan qaldı, heç bir sənəd götürmədilər bunlar. Neysə, gəldi bizim evə, daşıq bacısı təsəz qarışırdı işlərimizə. Mənim bacım qarışmadı. Bacısı qarışandan sonra, qayıtdım, mənə qaynatam dedi ki, ayrılın da nə istəyirsiniz buradan?
Qayıtdım dedim ki ayrılır deyirsən, ayrılıram. Bu da üç uşağı, oğlan uşağı deyil. Pay düşür de ata yurdundan. Dedim buna nə pay verirsən, axı kiçiyi qardaş var bunda. Dedi ki bu qıxna sizindir. Hələ dedi deyə həmin günü baldızım da şeylədi, çıxartdı atdı bizi veşib bir otağa. Onun için otağa atanda, elbə içərdən içəri kamerada, hamısı toy şəklində də görünür, videosunda da hər bir şeyində görünür, hara giririk biz. Həmin gündə ayırtdı, hələ bir qardaş, biz bu iki tərəfdə, bir qardaş orada, ortadan qaynınam gedir, qapı açdı üzlərinə. Gördüm, yox, uşaqlar dalaşır, ya neysə belə uşaqdır da, indi qaynımın uşağınızdan, qaynıtam ucu bu səsi götürmədi. Qaydı, hasarınızı çəkin ayrılın da, böldü oradan ora hasar budur, gətirdim, o daşa da kömək elədim. Poluna da kömək elədim. Könükürü şeylərlə, yəni biri qapı pəncərə verdi, biri yəni şeydi. Təzə ev dikdiniz də o torpaq. Təzə dikdik mən. Onun atıya nə dəxli var? Yəni bir otağın qabağında məlim. Gəlib çəkiliş də eləyə bilər. Kilən indi gedəcək evə birləşikdi yoxsa yox? Birləşikdi. Onda deməli artırılma gedir, daha fərqli. Artırılma gedir, hələ bir yüz üzə verir. Sənətsiz evin böyrünə bir dənə sənətsiz otaq. Sənətsiz otaq. Sənətsiz evin böyrünə sənətsiz otaq. Gəldi müəllim, burada sayqaşlar olanda, ayrılananda sayqaş qoyuldu. Dedi ki, getdim mən dedim ki, sayqacı şeylə, getir sayqaş danışdı. Yəni, axır sənə ev sənədi verilməlidir. Qayıtda dedi ki, sayqacı asan xidmətə getdi, neçə dəfə sayqaç qoyanda bizə dedi ki, sənin sənədin yoxdur. Mən sənə sayqaç verə bilmərim. Dedim, müəllim, nə tər eləyə bilərik. Sənətsizdir, Fərqanə, qulaq az, qaynananla necə olub münasibətin? Yaxşı olub, qaynananla pis olmayıb. Qaynatayla bəs? Qaynatamla yox, yalan deyirəm. Nərminə xanım, hər vaxtınız xeyir olsun. Salam, mələyikim. Necəsiniz? Yaxşı yox. Nərminə xanım, necə bir gəlin olub Fərqanə? Necə olub deyim sənə? Mən sizin təklikdə danışmaq istəyirəm. İndi canlı yayında yaxşısa mənimlə danışın. Yaxşı, o sualı bu cür cavab. Yaxşı olub, pis olub, bunu deyin. Yox, tezə rayondan gələndə evin uşağı kimi saxlamışıq, nə bilim, uşağı olub. Ondan sonra obri oğluma evlənəndə ayırtmışıq, evin bir tərəfini keçmişəm. Kuxlana bir otağı vermişəm ona. Yaşayıblar orada. Yaxşı. Qabağımda bir dənə bala qıxına dikmişəm. Mən özüm öz zəhmətimlə eləmişəm. Bu hamısını yalan danışır. Bir qıxını hamı, mətbəx hamı dikib. Ay Nərminə xanım, yaxşı bu nəvənizi görürsünüzmü? Nəvəni bir dəfə o Türkiyəyə gitdi. Mənə yalandan dedi ki, uşağı malcə eləməyə gedirəm. Bir dənə onda göstərib bizə. Bir dəqiqə, Türkiyəyə gedib. Türkiyəyə gedmişdi, işləmək üçün. Yalandan bizə, yalandan dedi ki, mənə, biz elə bildik ki, onun boğazında problem var, ona görə aparırsa. Boğazında problem Bakıda həll eləmək olmadı. Əməliyyat elətdirmişim, bir dəfə bu onunla yaşayanda mən elətdirdim əməliyyat. Xeyr, əməliyyat elətdirdim. O da alınmadı bunda. Kamilə qol çəkdirdi, götürdü, apardı. Türkiyə, orada da işin düzəlmədi. Nə zaman, nə qədər müddət bundan öncə? Haradasa bu... 8 ay ola, keçən qışdaydı da, qış vaxtıydı, keçən idi. Öyle bir ilə yaxın. Bir ilə yaxın, 8 ay. Qış vaxtıydı. Alladmısınız, yoxsa yox? Alladı, mənə dedik ki... Bir dəqiqə. Kamil, bir dəqiqə deyən, bir dəqiqə. Sakin, Nərminə xanım, gözlüyün telefon xəttində, buyurun, etibar mənə. Alladmısınız, yoxsa yox? Bax, sorğu verəcəyəm, Türkiyə nə bizim? Məhkəmələrimiz də artıq birləşib, ona görə xayiş edirəm, yalan demin. Yəni, boğazda nə problem idi ki, cəmaat burada eləyir o boğaz əməliyyatlarına? Elətdirmişəm. Yox, görün, niyə görə gedib, o sual verdi də, niyə görə gedib? İş də olub, iş olub, iş olub, getmişəm, düzdür. İş qurmağa gedib, alınmıyor. Üstəlik də ki... Yaxşı edib, boşanıb səndən yaxşı edib. İş qurmağa gedib, nə olur ki? Amma gedib, müəllim, üzrəm. Bax, indi Loğman məlim, Loğman məlim indi təsdiq eləyər. Bizə müraciət eləyənlərin 99% xanımlar həmin bir bəhanə eləməlidir, xüsusən də uşağım xəstədir Türkiyə. Çünki ər icazə vermir, başqa yol tapa bilmirlər, ona görə adını qoyur ki, indi müalicə aparaq. Ki, mən uşaqla tək çıxıb gedə bilim də. Fərqanə, sən nə iş quracaqdın? Qardaş, biz ərlə razı deyilsə, hansı iş quracaqdın? Yox, indi olsun, məhkəmə olsun da, ay kişi, qulaq az. Məhkəmə olsunuz da, məhkəmə olsunuz da. Mənə dedə atası verməlidir. Heç xəstə olmasa da, indi verirlər icazəni. Yəni, elə bir ki, orada müalicə və iştirak sözləri verir. İştirakı gedirəm. Başa şu, uşaq burada qalsın. Mən uşağı kim baxacaq?
Getirəm qutardı, getirəm. Məlim, yox, mən davenist verməliydim burada. Etibarnamə verməliydim. Sən verməyəndə məhkəmə ilə almaq olur. Mən verməsəydim, o necə gedə bilər? Məhkəmə ilə almaq olur da, demirəm biz gün... Ya, şimdi bir dəqiqə gözləyin görək, nə işlədin orada Fərqanə? Orada elə bil qocayı baxmaq idi, bir ailənin evində. Rəhmətə getdi qocayı. Getdim, onu öldürdüm. Xeyr, o da rəhmətə getdi, elə oldu, qayıtdım da, indi qismətim budur. Mən istəmirəm, veriliş bu istiqamətdə getsin, qardaşlar. İndi Türkiyəyə gedərin, nə olsun gibi Türkiyəyə? O soruşuruz da, deyəcək. Bu ayazada gedib Türkiyəyə gedib, qardaşlar. İşə görə getmişəm, burada alınmıdır. İndi Nərminə xanım açdı o söhbəti. Baba məlim, bir sürəkdə görək o gedib Türkiyədə hansı işi qurmağa, yəni tək qalır. Çoxlar elə qalışır ki, bizim dəyərlərdən xəbərlər yoxdur bu kişinin. Ondan söhbət getmir. Ona görə də deyil, nə olsun. Ay, qardaşı, kendi boşayıb, gedib boşanmış arvat özü bilər. Bəs o ayrı məsələ, bu kişi də deyir, mənim uşağımı aparıb, mənim xəbərlərdən. Ya, bəlkə başda bir iş gələrdi, Allah eləməsin. Bax, sən elə maraqlanırsan ki, 9 ayda, 10 ayda, elə maraqlanırsan. Gəlir, Quran haqqı gəlməyəcə. Ay, Nərminə xanım. Bəli, eşidirəm. Bunu verirəm, daha özür dilerim. Ödeyen adamlardan, bu evi tikim, bu adamın kalmağa değil yerim yoktu, mənə bir otaq versinler. Evi tikim, haçan tikim bu evi? Yok, bu iki tane balaca otaqdı. Bu qabağımda da bir tane balaca dar, iki nəfər yerleşebilir. Tikmir, kadın ev tikmir, kadın ev tikmir, kişi tikmir, evi de, kişi bakmalıdır kadına. Aileyi kim bakmalıdır? Vatan tikim, gelip bakabilirsiniz siz. Yok, söhbet ondan geçti. Uşağı versin deyende uşaq ananın diye, uşağı size niye versin? Siz sadece ona bir künç vermelisiniz yaşamama. Onsuz da senin borcunuydu da, laf öyle hiç o eləmiyor. O benim borcum ama demesin de ben tikim. Hayır, laf öyle, xahiş edelim, Fərqanə deme. Deme. Bak, sen tikimsin, indi ne olmalıdır, çölde kalmalıdır. Ben ne diyorum tabii. Bak, kim kalır? Boşanmışsa. Nərminə xanım, sizde kim kalır indi? Amil müəllim, mən sizə təklikdə danışmalıyam. Onu danışacaq, gələcəm, gələcəm sizə, deyin görüm. Əfrə qaydalarına görə, mənim elə sözlərim var ki, onu deyəcəksiniz mənə, nə ola, bir saniyə gözləyin. Nərminə xanım, Nərminə xanım, Nərminə xanım, Nərminə xanım, bir dəqiqə. Sizdə kim qalır bu dəqiqə evinizdə? Evimizdə iki dənə oğlumdur, ailəli. Özümüzdür, kişi mən. Sonra gözdən əlir oğlumdur, o evə aydıdır da. O iki oğlunun içində gedirdi də o. Hə? O iki oğlunun içində gedirdi o gözdən əlir. Bəli, bəli. O biri gəlin də boşanır. Yəni, bəhanə olmasın da. Bu evin, ev elə bilir ki, şeydir, qeydiyyatı yoxdur bunun. Şeyi yoxdur da bunda. Yaxşı bir dəqiqə, yaxşı bir dəqiqə, təhsil edək ki, bir dəqiqə, Nərminə xanımı alaq xəttdən hələli. Bu adam 190 manat alimentini ödəyir hər ay. 170 manat. Yoxdur, 190 deyirəm. İndi bunu hesablayıb. 220 olduq da, indi bu yəqin ki qalmaq. Yaxşı, o bunu hesablasa 18 yaşına kimi. Gedib buna bir otaqlı ev zabratdan indi 10 minə, 8 minə alsa, razı olarsan buna? Mən ala bilmirəm, mən necə ala bilərəm bunu? Qoydum, hep boynu bax. Deyirəm ki, yəni alimentdən xətt çəkək də, aliment ver ödəmə. Rayonda 65 sot yeri var bunun. Ay, onu deyilirsən, ay Kamil, Kamil, Kamil. Sən elə ura, o biri qaynana evinə soğulursan. Yox, mənim imkanım yoxdur. Mən atamın yanına imkanım. Kamil, qulaq az. Yox, elə sənə bank pul verə bilər. Yox. Elə, niyə vermir ki, verə? Verməz. Vermir, ona görə ki, Amil müəllim, hər yerdən kredit alıb, gecikmələri var. Təmir eləyəndə, mən bu alıb. Kamil, sənə baxanda, Kamil, sənə baxanda deyirəm, kişi olmaq nə asan deyilmiş, ha ki. Allahım da. Nə asan? Mənim imkan vermişsən. Neçə eyni o qaynatanı? Yox, çox rahat şeymişə, qardaş. Mənim imkan vermişsən. Nə ev tikirəm, nə bir şeylirəm. Yəni, boşanda deyirəm, atamın evi deyirəm. Ha, bu nə gözəl kişilik. Pensiyasının ikinci qrupa mən kömək eləmişəm. Mənim 50-lik klinikam bir dəqiqə cibimdədir. Üçüncü qrupam mən. Bir dəqiqə təsdiq də eləyə bilərəm.